təzyiqimiz niyə yüksəlir? Bu barədə heç düşünmüsünüzmü? Bəzi insanlarda təzyiq hansısa orqanda baş verən problem nəticəsində qalxır. Məsələn, böyrək xəstələri müalicə olunduqdan sonra təzyiq problemi də aradan qalxır. Bəzi insanlarda isə təzyiqin qalxmasının heç bir səbəbi olmur. Yəni, bütün orqanlarımız sağlam olsa belə təzyiq yüksələ bilir. Bu videoda təzyiqin yüksəlməsinə səbəb olan vacib faktorlardan danışacağım. Bu cür videoların davamını görmək istəyirsinizsə, videonu sonacan izləyin, bəyənib abunə olun. Ən əsası isə zınqrov işarəsini açmağı unutmayın. Son zamanlar təzyiq xəstələrinin sayı arta gedir. Uşaq, böyük, yaşlı demədən hamıda bu problem müşahidə oluna bilir. Səbəbsiz təzyiq yüksəlməsi hipertenziya adlanır. Birinci səbəb köklükdür. Çəki artdıqca kapilyarlarda da təzyiq çoxalır. Orqanizmə yetmək üçün kapilyarlar yaranmağa davam edir. Kapilyar toru genişləndikcə ən uç damarlarda təzyiq artır. Damarlar sərtləşməyə başlayır. Çoxalan kapilyarlara qan ötürmək üçün ürəyimiz daha çox işləyir. Bəli, köklük təzyiqin yüksəlməsinin səbəbidir. Buna görə də təzyiqdən əziyyət çəkənlərə həkimlər arıqlamağı tövsiyə edir. İnsulin müqaviməti. Bu problem adətən köklüklə bağlıdır. Əgər insanda artıq çəki problemi yoxdursa, amma insulin müqaviməti onu narahat edirsə, bu zaman səbəblər sırasında stres, oturaq həyat tərzi vardır. Oturaq həyat tərzi keçirənlərdə kortizol səviyyəsi yüksək olur. İnsulinin miqdarının artması o deməkdir ki, insulin müqaviməti artıq bir problemdir. İnsulin müqavimətinə bağlı təzyiq varsa, həkimlər nikbin olurlar. Çünki bu vəziyyəti geriyə döndürməyin çarəsi var. İnsulin müqavimətini azaldınca təzyiq də stabilləşir. Əgər qan təzyiqi ilə insulin müqaviməti eyni anda yüksəlirsə, demək ciddi pəhrizlə vəziyyəti normallaşdırmaq mümkündür. İnsulin müqavimətini yaradan qidalara, karbohidratları, emala məruz qalmış qidaları, xəmir xörəklərini misal çəkmək olar. İnsulin müqaviməti varsa, orqanizmin maye tutmaq qabiliyyəti artır. Müxtəlif nahiyələrdə şişkinliklər, ödemlər yaranmağa başlayır. Ödemlərin sayı çoxaldıqca təzyiq yüksəlir. İnsulin müqaviməti olmasa, orqanizm rahatca artıq mayədən də, artıq duzlardan da təmizlənir və təzyiq normallaşır. Hərəkətsizlik hipertenziyanın ən çox rast gəlinən səbəblərindəndir. İnsanların iş şəraitinin rahat olması yaxşıdır, amma hərəkətsizlik özü orqanizm üçün problemdir. İnsan orqanizmi açıq havaya bağlı struktura malikdir. Hərəkətsiz içəridə qaldıqca metabolizmanın sürəti azalır. Halbuki insan metabolizması açıq havada sürətlənmək kimi bir xüsusiyyəyə sahibdir. Metabolizmanın sürəti azaldıqca yediklərimiz avtomatik olaraq yağa çevrilir. Nə yeyiriksə yeyək, insulin miqdarını çoxaltmağa davam edir. Hərəkətsizlik zamanı xoşbəxtlik hormonlarının ifrazı da azalır və bu zaman yüksək təzyiq müşahidə edilir. Bəzən deyirlər, hərəkət edəndə təzyiqim yüksəlir. Bəli, doğrudur. Hərəkətsiz oturduqdan sonra ayağa qalxanda qan dövranı yaxşılaşır. Bu zaman yüksələn təzyiq qorxulu deyil. Sadəcə çalışmaq lazımdır ki, orqanizm daim hərəkətdə aktiv olsun ki, qan dövranı yaxşılaşsın. Unutmayın, sağlamlığımız üçün daim hərəkətdə olmaq lazımdır. Faydalı məlumatlar üçün mənim kanalıma abunə olub, bəyənib, şərh yazmağı da unutmayın. Bu videoda bu qədər. İzlədiyiniz üçün təşəkkürlər.